1958-ci ildə Rumıniyanın paytaxtı Buxarestdə keçirilən Beynəlxalq Jurnalistlər Təşkilatının 4-cü kongresində bununla bağlı qərar qəbul oldu. Dünya mediası üçün əlamətlər sayılan bu tarix 1943-cü il sentyabrın 8-də Hitlerçilər tərəfindən qətlə yetirilmiş Çexiyalı jurnalist Julius Fucikin xatirəsinə təsis edilir. Bugün Azərbaycanda söz, fikir və mətbuat azadlıqlarının yüksək səviyyədə təminatı sayəsində ardıcıl siyasət yürüdülür. Dövlətimizin başçısının milli mətbuatın jubileyləri münasibəti ilə imzaladığı sərəncamlar, eləcə də jurnalistlərin sosial problemlərini həll istiqamətində atdığı addımlar, Kiev nümayəndələrinin yüksək qayğının əyani təzahürüdür. Prezident İlham Əliyevin 2008-ci il 31 iyul tarixli sərəncamı ilə Azərbaycan Respublikasında Kiev'in inkişafına dövlət dəstəyi konsepsiyasının təsdiq edilməsi, 2009-cu ilin aprelində Prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun yaradılması, azad medianı inkişaf etdirmək, mətbuatın maddi texniki bazasını möhkəmləndirmək, jurnalistlərin sosial vəziyyətini yaxşılaşdırmaq məqsədi ilə atılan mühüm addımlar idi. Mətbuat Şurası üçün yeni binanın ayrılması onun müasir avadanlıq vətənini, Prezident İlham Əliyevin binanın açılışında iştirakı, jurnalistlərin qarşısındakı çıxışı bir daha bu həqiqəti təsdiq etdi ki, azad mətbuatın inkişafı dövlət siyasətində prioritetdir. Prezident İlham Əliyevin Azərbaycan mətbuat işçilərinin sosial müdafiəsinin gücləndirilməsi haqqında 2010-cu il 22 iyul tarixli sərəncamı ilə jurnalistlərin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı dövlət siyasətini ortaya qoydu. Azərbaycan dövləti mətbuatımızın inkişafında marağını müxtəlif tədbirlərdə konkret və prinsipial şəkildə ortaya qoyur. Ölkəmizdə dünya standartlarına uyğun media, elektron və yazılı kit formalaşmış yüzlərlə mətbuat orqanı sərbəst fəaliyyət göstərir. Azərbaycan müasir texnologiyaların tətbiqində də öz sözünü deyir. İnternet jurnalistikası da sürətlə inkişaf edir. Söz azadlığı tam təmin olunur. Müstəqil kibin sayına görə Azərbaycan MDB və Şərqi Avropa ölkələri arasında qabaqcıl mövqeylərdən birini tutur.